Azərbaycanda şərabçılıq qədim ənənələrə əsaslanır. Ölkəmizdə beynəlxalq səviyyədə tanınan üzüm sortları sayəsində, eləcə də bir çox yerli alternativlərlə şərabçılıq təcrübəsi daha da inkişaf etdirilir. Şirvan şərabları Azərbaycanda Avropa Birliyinin sertifikatını alan ilk şərab istehsalı müəssisəsidir. Bu müəssisədə üzüm bağlarının ümumi sahəsi 310 hektardır. Müəssisə Şamaxının Meysəri kəndində yerləşir və burada fransız üzüm sortlarından alınan 3 təbii şərab növü istehsal edilir. Hazır məhsul istehsal edilənə qədər bir neçə mərhələdən keçir. Müasir avadanlıq məhsuldan az itki ilə keyfiyyətli şərab hazırlanmasına imkan verir. İl ərzində istehsal gücü nə qədərdir məhsələ? Gördüyünüz ki, müəssisəmizdə il ərzində 1 milyon litri şərab istehsal olunur. Hal-hazırda bir il biz üzüm mövsümündə 200 ton ağ üzüm qəbul etmişik, 300 ton isə qırmızı üzüm məhsulu qəbul etmişik. Bildiyiniz kimi bizim şərablar tam orqanik olaraq Azərbaycanda yeganə və ilkdir. Bu sahə həm də yüksək turizm potensialına malikdir. Azərbaycanda qərb, şimal və şimal-qərb turizm marşrutları üzrə 25-dən çox şərab zavodu mövcuddur. Tezliklə onların yerləşdiyi ərazilərdən keçən Qafqaz ölkələrini birləşdirən ilk yenilikçi transmilli marşrut ITR Vitis Qafqaz təşkil ediləcək. Marşrut Azərbaycanın iki əsas turizm koridorundan keçir. Bunlardan biri Şimal-Qərb turizm koridorudur, yəni Bakıdan Çəki Zaqatala kimi, digəri isə Bakıdan Gəncə-Qazax regionuna kimi keçir. Hər iki istiqamətdə biz bunu Gürcüstanla birləşdiririk və digər hissə isə Rusiyayadır. Azərbaycan hissəsində biz bu iki turizm koridorunun artıq işlərini tamamlamışıq. Marşrut Azərbaycan, Gürcüstan və Rusiyanın bölgələrini, şərab zavodlarını, ev şərablarını və şərabla əlaqədar arxeoloji qazıntıları tanıtmaq funksiyasını yerinə yetirəcək. Sabir Bilalov, Atababa Vəliyev, Xəbərlər.